Finalda bu iki güzel insan ses verecekler. Bak bu ses verme nece olacak? Bütün bu teferruatların her birini öğrenmeye için, onurluyu qeyd etmeye için bugünkü bugün baş veren hadiseler, Avroviziya müsabiqəsi çerçevesi. Niye mən festival deyirəm? Başa düşmürəm. Belki de musiqi festivalı desə daha doğru olur. Bu barədə danışacağıq. Qonaqlarımız təbii ki Eldar Qasımov. Alqışlar. Ve çok güzel Nigar Cemal. Hoş gördük sizi. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş geldiniz. Çok sağ olun. Hoş gördük. 10 il qabaq dostlar siz qələbə gətirdiniz ve hamımız o qələbənin dadını çok qəşəng hiss etdik. 10 ildə o qələbə hələ ki təzələnməyib. Ve siz hələ də bizim ürəyimizdə, qəlbimizdə birinci yerdəsiniz. Yenə qələbə qazansaq da belə olacaq. Çünki ilksiz. Ama bu sizin için necədir? 10 il keçib, oradaki təsiratlarınız necədir? İndiki təəssüratlarınız necədir və xüsusilə bu günlərdə sizin bizə qonaq gəlməyiniz həm də bizim üçün fikirlərinizi maraqlı göstərir. Yəni dünən kimi xatırlayıram, inandırım sənə. Yəni Yəni doğrudan da yəni dünən kimi xatırlayırıq o zamanı, amma istər istəməz 10 il keçdi və çox bir şey dəyişib. Biz də dəyişdik, vaxt da keçir, biz də böyüdük. Kimsə qocalıb, kimsə böyüyür. Amma çox bir şey dəyişdi, məndə də, Eldardə də. Bəli, həqiqətən bu 10 il ərzində o qədər müxtəlif və fərqli şeylər baş verib həyatlarımızda. Xüsusən də bizim yaradıcılığımızda çoxlu əlaqələr, çoxlu kontaktlar, çoxlu yeni layihələr, mahnılar və s. və ilaxır. Amma o 10 il əvvəlki Eldarla Nigar elə bir eynidirlər. Və həmin o bayaqları da İTV Xəbərə müsahibə verirdi və deyirdi ki, elə bir ki, dünən Eldar, biz 10 il bundan qabaq ictimai televiziyada bu lenti alınmışdı. Bu, güman ki, xatırlayırsınız bu anları da. Baxın, baxın buna. O qədər də, mən həmişə deyirəm ki, dekorasiyalar o qədər hələ ki, möhtəşəm deyildi. Amma ümumiyyətlə, bütün yarışma o qədər ürək və könül dolusuydu, çox maraqlıydı, izləməyə də maraqlıydı, qatılmağa da maraqlıydı. Və həqiqətən, mənim böyük arzum odur ki, yenə də milli seçim yenə də böyük ekranlara qayıtsın və bu çox möhtəşəm bir şeylər olacaq. Gəlin, bu davam edək, yəni pillə-pillə təbii ki, bu günə gəlib çatacaq. Avroviziya mahnı festivalının müsabiqəsindən sonra həyatınızda mı dəyişdi? Necə oldu, necə dəyişliyi oldu sizin üçün? Kariyeramızda, hayatımızda. Ümumiyyətlə, hər şey dəyişdi. Ona görə ki, nə Eldar, nə mən biz müğənni deyildik o zaman. Peşəkar müğənni deyildik. Bəli, peşəkar müğənni deyildik. Sadəcə, mən sadəcə bu müsabiqəyə qatılmışam və əlbəttə ki, hər şey dəyişib. Özüm də dəyişdim. Bəli, Nigar Eldar qadınıydı. Mən universitetdə oxuyurdum, magistraturanın birinci pilləsində. O demək istəyirdi ki, 9 il fərqimiz var, ona görə. Məqsədi o idi. İzləyicilərin... Siz 9 yaş balacaqsınız, Eldar. Yox, yox, çox təəssüf ki. Sənə kompliment eləyir. Zəhmət olmasa. Yox, anlamadım. Olur. Ağa sizə bayaqdan təhlif. Və inanırsınız ki, bu mağnı əslində, mən o mağnıda 17 yaşında qızı oynamalıydım. Mən də özüm 30 yaşındaydım o zaman və mənə dedilər ki, sənin o dəyişdirəcəksən ki, uyğun olasınız. Yəni, hiss olunmasın yaş. Eldarı çalışırdılar daha yaşda belə böyük göstərsinə. Məni daha, evet, mən əsəbləşirdim dəyişə. Dostlar, biz bugünlərdə çox həyəcanlıyıq və artıq Avroviziya 2021 mahnı müsabiqəsinin son günləridir. Bugün ikinci yarım finaldır və siz də səs verməndə iştirak edəcəksiniz. Maraqlıdır sizin fikrinizcə. Mata Hari ölkəmizə sizcə qələbəni qazandıracaq mı? Bu çox çətindir bunu əvvəldən deməyə. Çünki bilirsiniz, əgər biz Grammy, MTV Awards və s. onları fikirləşsək, orada əvvəldən nəsə proqnoz eləmək olar. Çünki sən artıq görürsən də rəqəmləri, statistikanı görürsən, hansı mahnını daha çox yükləyirlər, seçirlər. Və Eurovision-da bilirsiniz nə var? Hərdən belə olur ilki, yəni əvvəldən bilirsən kim qalib gələcək. 2012-də Bakıda əslində hamımız uşa bilirdi ki, yəni ən çox Lorin. Lorin, bəli və Lorin qalib gəldi. Hamı deyirdi, yəni ona heç kim çata bilməz.
Ama bu il belə bir ildi ki, həm güzel mahnılar var, güzel rəqslər var. Hər şey çok yaman çoxdur. Möhtəşəmdir. Şoudur, möhtəşəmdir. Bəli. Və ona görə də biraz çətindir nəsə deməyə. Ama yenə də çox istədik. Bilirsiniz, mahnı seçilir çünki deyəsən yeganə şərq üslublu mahnıdır. Bəli. Və ümumiyyətlə bu il biz başqa hisslər, ümumiyyətlə bu il noyabr ayından bəri biz başqa hisslərlə bütün bayramları, bütün şənlikləri... Pandemi ilə də ya bunu bilə, yəni çünki biz hər zaman bu musiqinin, konsertlərin, belə müsabiqələrin, festivalların içində idi. Sanki o yoxdur deyə çatışmır deyə. Bizə nə isə lazımdır ki, sevinək, alqışlayaq. Mənə maraqlı da favorilər kimlərdir? Özünüz də dediniz ki, Nigar xanım xüsusi olaraq dedi ki, çox möhtəşəm musiqilər, performansdan da çox gözəldir. Həqiqətən çox qəşəng səhnələr var. Favorilər kimlərdir sizdən? Əslində, birinci yarım finala baxdım. Hı-hı. Və birinci yarım finaldan deyə bilərəm ki, ən güclü nömrələrdən deyə bilərəm. Ən güclü mən düşünürəm Kıbrıs, Azərbaycan, Malta və... Malta sizin də xoşunuza gəldi. Çox bəli, Malta və İsrail. İsrail də yaxşı. Bəli, ümumiyyətlə, bəzən insanlar Ukraynanı bəyəniblər mahnını. O da bir fərq nədir? Mən bu siyahıya Norveçi əlavə eləyəcəm, çünki mahnı çox gözəldir, çox xoşum gəlir mahnıdan. Və biz fikirləşirik ki, sizin də bugün, daha doğrusu səsvermədə iştirakınız biraz da rəng qatacaq. Və Nigar xanım, bir sual ünvanlayaq. Eşitmişik ki, belə bir fikir səsləndirilib ki, sizin fikirləriniz Əfəndiyə qarşı hardasa təhrif olunub. Var mı belə bir məsələ? Ümumiyyətlə, bilirsiniz problem nədədir? Ondadır ki, bizim mediamız, yəni sarı mediamız çox yaxşı işləyir və əlbəttə ki, oradan kəsib, buradan kəsib qururlar və çalışırlar ümumiyyətlə insanların arasında yəni bir problem yaratmaq. Və nə qədər çıxıb, nə isə desəm də, başa salsam ki, belə deyil, insanlar yenə də agresiv qəbul eləyəcəklər bunu. Bəli. Deyəcək ki, ay nə bilim, necə deyirlər, neysə. Hə, ona görə də yəni heç kimi heç nə sübut eləmək istəmirəm. Sadəcə demək istəyirəm ki, uğurlar və çox istəyirəm. Mən yenə də deyirəm ki, bu yarım finalda çox gözəl təmsil elədi. İnşallah çox istərdim ki, finalda da eyni bizi təmsil etsin və yaxşı bir necə deyirlər, inşallah qələbə olsun. Bir məqam da var. Siz özünüz xal vermədə iştirak edəcəksiniz. Bu təklif sizə necə gəldi, necə qəbul etdiniz? Bu barədə danışsanız, Eldar. İsa Məlikov zəng elədi, dedi ki, belə bir təklif var, biz EBU ilə danışırıq. Yayımlar, Avropanın yayım şirkəti. Biz istəyirik ki, siz 10 illiyinizi, Eurovision qalibiyyətinin 10 illiyini məhz Eurovisionun özündə qeyd eləyəsiniz, spokesperson kimi və böyük məmniyyətlə qəbul elədi. Dedik ki, əgər onlar icazə versələr və yəni bundan möhtəşəm bir şey ola bilərmi? Biz bu dəfə Eurovision artıq Azərbaycandan başqa qisində, başqa rolda qatılırıq. Bu da bizim üçün böyük bir təcrübədir. Baxaq görə Azərbaycan hansı ölkəyə bu il 12 halını verəcək? Sizcə nə düşünürsünüz? Hansı ölkəyə 12 hal bu il verəcək? Siz verəcəksiniz. Açıq biz bilmirik. Buna ki, Türkiyə olar. Türkiyə yoxdur. 2012-ci ildə. Həmişə ürəklərimizdədir, bilirsiniz. Həmişə. Həmişə ürəklərimizdədir. Ona görə mən bunu deyim. Yaxşı, bir məsələ də var. Təbii ki, 10 il, yenə də qayıdaq biraz 10 il geriyə. 10 il geriyə qayıtsaq, çox möhtəşəm gün idi. Hər birimiz o qədər sevinirdi ki, siz qalib gəldiniz. Və diqqət də çox idi. Mərhum nazirimiz, düşünürəm ki, həmin anlarda sizə daha çox dəstək olmuşdu. Söhbət təbii ki, mərhum nazirimiz Azad Rəhimovdan gedir. Mən istəyirəm ki, onun da o qatqılarından biraz danışasınız. Biz hər dəfə onu xatırlayırıq. Özdə Avroviziya Mahnı müsabiqəsi gələndə daha çox xatırlayırıq. Çünki çox böyük əməyi var idi və çox böyük diqqəti var idi. Bəli, çox böyük əməyi var idi, çox böyük diqqəti var idi və Eurovision-dan öncə çox, çox həyəcanlı idi, çox həyəcanlı idi. Həmişə deyirdi ki, siz çalışın yaxşı, bizi təmsil edin. Yəni, o qədər həmişə həyəcanlı idi və yadımdadır biz odanda xoşbəxtliyi. Yalnızdaydı sizin, orada idi. Yalnızdaydı, həm də göz yaşları var idi, bəli, gözündə çox, yəni çox həyəcanlı idi, çox xoşbəxtli idi. Bizdən də çox sevindiniz. Bizdən daha çox deyə bilərəm ki, sevin, Allah rəhmət eləsin. Həqiqətən, ümumiyyətlə bizim cəmiyyətimiz üçün cavanlara, yaradıcı insanlara
kömək eləyən, dəstəkləyən insanlar çox vacibdir, çox lazımdır. Çox təəssüf gibi. Hə, çox və belə insanlar mütləq dərəcədə bizim cəmiyyətimizi irəli aparacaq. Mən buna inanıram. Biz də inanırıq. Biz də inanırıq ki, sizin də yaradıcılığınız necə ki gəlmişsiniz bu vaxta kimi belə də davam edəcək. Çox təşəkkürlər. İki, baxın, siz çox böyük bir adım atmışdınız, yəni çox böyük bir uğur qazanmışdınız. Həmin o uğurdan sonra həyatınızda nə dəyişdi? Sizə nə qazandırdı Avroviziya bildik, amma həyatınızda nə dəyişdi Eldar və Nigar xanım? Bilirsiniz, hər şey, dediyimiz kimi, əvvəllər biz sadəcə tanınmamış, ümumiyyətlə, musiqi ilə peşəkarcasına məşğul olmayan insanlar birdən-birə harasa yox, Avroviziya səhnəsinə düşdük. Oradakı miqyaslar, oradakı tələblər, standartlar tam başqa idilər də və biz bunlara cavab verməliydik. Sonra geri qayıtdıq, təkliflər aldıq və ondan sonra, yəni indi hər şey burada oturmağımızın da səbəbi məhz Eurovision qalibiyyəti idi. Hər şey nə əldə eləmişiksə, əlaqələr, kontaktlar, hər şey. Baxın, o çox önəmli məqamdır. Məsəl üçün, dünyadakı Avroviziya qaliblərini nəzərə alsaq, bəziləri çoxsu uğursuz olub, hətta kariyerasını davam etdirməyənlər də, tamamilə bu sahədən uzaqlaşanlar da var. Sizə beynəlxalq səviyyədə geri dönüş oldu mu? Yəni, əlaqələr baxımında. Bəli, əlbəttə ki, əlbəttə ki. Pandemiyadan əvvəl, misal üçün, mən elə Amsterdamın özündə böyük bir konsert idi. Bütün qaliblər orada iştirak eləmişdilər. Mən də təklif aldım, getdim. Çox böyük məmnuniyyətlə orada iştirak elədi. Ümumiyyətlə, Eurovizyondan bağlı hansısa bir tədbirlər olanda iştirak edirik. Məni daha çox Londonda çağırırlar, dəvət edirlər. Yəni, mən düşünürəm, gələcəkdə də belə olacaq. Yəni, Eurovizyonla bağlı hansısa bir proqramlar falan, yəni, həmişə çağıracaqlar düşünürəm. Həm də, yəni, bu son 10 ildə, 10 il ya 20 ildə biz onluğa düşmüşük. Hə, son 20 ilin, Eurovizyonun son 20 ilin ən yadda qalan və ən gözəl mahnı onluğunda yer tutmuşuq biz. Bu münasibətə siz təbrik edirik. Çox sağ olun. Birinci yarım finaldan danışdıq. Bugün bilirsiniz ki, saat 11-də ikinci yarım final olacaq. Baxmısınız kimlər ifa edəcək, hansı musiqilər var, kliplərə falan baxmısınız, yoxsa yox? Tanış olmuşsunuz onlardan? Yox, bəzi mahnıları bilmirəm, bugün baxacaqım. Hə, bugün baxacaqım. Amma bəziləri bilirsiniz. Bəli, bəziləri bilirəm, sadəcə, amma onlar uca finalda olacaq. Fransa, İtaliya, onlara əslən deyirlər ki, birinci ya ikinci yer tutacaq. Amma, yəni O demək deyil ki, o da cəylər. Nəyə görə? Nə görə ki, yəni Fransanın çox gözəl mağnısı var, amma səhnə quruluşu, yəni mağnını, elə bir mağnı çox maraqsız olur. Ona görə də heç kim bilmir. Yenə də dediyimiz, mənim ən sevdiyim bugünkü yarım finaldan, bəli, ən sevdiyim ifaçı İsveçrəni təmsil eləyir. Çox maraqlıdır. Mahnı da çox gözəldir. Ümidvaram ki, finala keçəcək. Və ümumiyyətlə, dediyimiz kimi, Eurovision mahnı müsabiqəsi əvvəldən heç bir proqnoz eləmək olmaz, sadəcə arzulamaq olar. Və bizim arzumuz odur ki, əfəndi birinci yeri əldə eləsin və qalibiyyətlə qayıtsın ölkəmizə. İslandiyada çox, bu arada qeyd edim ki, İslandiyanda çıxışı çox maraqlıdır. Qrupdur orada. 2 qızdır, 4 oğlandır, 6 nəfərdirlər. 5-6 nəfərdirlər. Onlara da çox maraqlı çıxışları var. Baxaq görək, bugün axşam saat 11-də. Baxaq görək, bilirsiniz necə? Bookmakerlər deyirlər ki, Xorvatiya finalda olacaq. Amma Xorvatiya finala çıxmadı. Yəni, yenə də deyirəm, bu 100%-lıq deyir, ona görə də bizim şanslarımız çoxdur. Şansımız çoxdur. O fikir verdisə, bizim əfəndi çıxış eləndə, bizim musiqi səslərində nə qədər coşku var idi. Baxın, siz onu yaxşı bilərsiniz. Bu coşku haradan yarandır? Necə olur ki, bu coşku birdən baxın, onlar çıxdılar, nə bilim, şəng atıldı, alov çıxdı və bu qədər coşku, bu necə haradan gəlir, necə olur, nədəndir bu? Ritmdən, mahnı ki başlayır. Həm də şərq ritmdir və bu il şərq ritmi sadəcə Samiradadır və ona görə də çox maraq oyadır insanlarda və əslində bu çox yaxşıdır ki, belədir. Bəs ora çıxanda, o səhniyə çıxanda təsəvvür edir ki, biri var ki, aydınlə, 10 milyonluq əhalinin qarşına çıxırsan, ola bilər ki, Türkiyə gedirsən, orada 80 milyonun qabağına çıxırsan, biri də var ki, Avroviziya mahnı
müsabiqəsində iştirak etsə və o səhnəyə çıxırsa, onun hissiyatı, hər o, onun hissiyatı bizdə əslində 40 min nəfər olmuşdu zalda. Zalda. Bəli, 40 min nəfər. Amma milyonlar olur. Hə, əslində səhnəyə çıxanda sadəcə işıqları görürsən, insanlar da çox belə-belə uzaqdan görür. Bəli. Amma o his çox, çox belə, bilsiz necə hissdir? Mən deyirdim ki, elə bir, yəni Beyoncé'un konserti, nə qədər insan yığışır, amma belə bir özünü belə bir Beyoncé kimi hiss edirsən. Həm də biz 3 ay ərzində o qədər məşq eləmişdik ki, o səhnəni artıq gözü bağlı gəzə bilirdik. Bütün addımlarımızı əzbər bilirdik. Və biz bilirdik ki, yəni orada çox kamera var. Biz bilirdik hansı saniyədə, hansı kameraya baxmalıyıq, əl necə belə oynamalıyıq, ya belə falan. Yəni həyəcan keçirmək, səhnədə dayanıb həyəcan keçirmək üçün çox məşğul idik. Yəni kameralarla, insanlarla çox məşğul idik. İstəyirdik həqiqətən möhtəşəm və yadda qalan bir nömrə olsun. Yəni bu bizim bir nömrəli tapşırığımız idi. Planlar nədir? Gələcək planlarınız nədir? Nələr fikirləşirsiniz? Yeni musiqi kariyerası təbii ki, davam edir. Pandemiyadan sonra təzə oyanırıq. Bütün dünya təzə oyanır. Əlbəttə ki, yeni mağnılardan düşünürük və inşallah mən düşünürəm ki, yayın əvvəlində yeni mağnım olacaq. Bu belə, yəni yavaş-yavaş. Yəni, yeni mağnılar, yaradıcılıq, İşlər başlayıb, bəli, çəkilişlər başlayıb. Sizə bir dənə də kompliment edeyim. Siz bir neçə il bundan əvvəl Azərbaycanla danışırdınız, çətin danışırdınız. İndi də qəşəng Azərbaycanla danışırsınız. Deyirəm, bəlkə Nübarla yerimizi dəyişək. Mən məmnun olaram, açıq. Gəl ötür. Eldar, mən gəlirəm, ona gəl. Söhbətləşərik. Burada səndən kompliment gözləyirdim. Bəyənmədim, Eldar, olmadı. Yox, mən gözləyirdim ki, gələsən bura, biz burada danışardık. Kamera komplimenti deyil. Yaxşı. Biz sizə uğurlar arz edirik, dostlar. Çox sağ olun. Favoriniz ürəyimizdədir, qəlbimizdədir. Həmişə də belə olacaq. Həyatınızda, işlərinizdə daima uğurlu olasınız. Biz isə həm də o uğuru əfəndiyə arz edirik ki... Biz sizə baxacaq. Biz sizə mütləq baxacaq. Səs vermənizə. Yəqin ki, bölüşmüsünüz aranızda hansısa sözlər. Bəli, bəli. Əzbər bilirik. Kimə səs verəcəksiniz? Yox, bilmirik. Mən əlbəttə kimə səs verəcəksiniz? Hamı axşam saat 11-də İctimai Televiziyanın ekranını mütləq şəkildə açır və səsi qaldırmaq lazımdır maksimuma. Çünki izləyəcək, Murad Arif şərh edəcək, baxacaq, görək nələr baş verəcək bugün ikinci yarım finalda. Sağ olun, salamat qalın. Görüşərik, özünüzə yaxşı baxın.